yani bir rol oynayan. Bu maşınlar yeniden faaliyete başlayıp artık bu arada Rusya mətbuatında da yazılar böyle yazılıb ve insanlar, əsker anaları yenə fəryad qaldırıb. İşğalçı Rusiya ordusu Ukrayna ərazisində məhv edilmiş əskərlərinin cəsədlərini yandırmaq üçün istifadə etdiyi maşınları yenidən işə salıb. Bu haqda Kanal 13-ün Ukraynada olan əməkdaşı İdraş Cəmalbəyli məlumat verib. Analoji fakt, əvvəllər Ukrayna mediası tərəfindən yayılsa da, bu dəfə məlumatların Rusiya mətbuatında yayıldığını deyən jurnalist bu məsələnin çox çəkmədən Rusiyada ciddi etirazlara səbəb olacağını bildirib. Çox böyük itkisi var. Rus qoşunlarının, Rus işğalçılarının olduqca çətin anlar yaşadır ora Ukrayna silahlı qüvvələri və yenə də qeyd olunur ki, digər ərazilərdə, digər yerlərdə olduğu kimi Rusiya qoşunları işğal etdiyi ərazilərdə, müharibənin getdiyi ərazilərdə hərbi texnika ilə əlavə özləri ilə xüsusi deməli meyitləri ölən meyidlərini yandırmaq üçün maşınlar gətirir və bu maşınlar ölən əskərlərinin sayını itirməkdə yəni bir rol oynayır. Bu maşınlar yenidən fəaliyyətə başlayıb, artıq bu arada Rusiya mətbuatında da yazılar bəli, yazılıb və insanlar, əskər anaları yenə fəryad qaldırıb övladlarını orduya göndərməkdən imtina edir. İdraş bəy, bu haqda xahiş edərdik daha ətraflı məlumat verəsiniz. Çünki bu Rusiya tərəfindən bağlı bu məlumatlar daha izləyicilərimiz üçün mənə gəlir ki, maraqlı olardı. Biz bugün günorta saatlarında bir məlumat aldıq ki, yəni bu ölən hərbiçilərlə bağlı müəyyən çəkilişlər də olmalıdır. Bir, daha sonra bəlkə bu çəkilişləri də əldə edə bildik. Yəni fakt budur ki, ölən əskərlərin meyidləri, cəsədləri həmin maşınlar vasitəsilə yandırılaraq yox edilir. Və bu fakt artıq hər hansı bir əskər tərəfindən, zabit tərəfindən yayılıb bilinmir. Bu artıq Rusiya mətbuatında da yayılıb. Hətta bunu görən əskər valideyni, bəli, hansısa Telegram qrupda mı, hansısa sosial şəbəkədə mi? Artıq bununla bağlı, yəqin ki, bugün sabahda Rusiyada etiraz dalğaları başlayacaq. Çünki bundan əvvəl, deməli, Moskva Kaysen'in gəmisinin sağ qalan bir 40-42 matrosu, əskəri mi? Deməli, bunlar Rusiyaya qayıtdıqdan sonra həmin əskərləri yenidən digər bir gəmiyə göndərmək istəyiblər və bununla bağlı çox böyük etirazlar başlayıb orada.